Meryem. Beni yarı yolda koyan adamı koymaram, hoşbaxt olsun. Dedim de eylədim de. Orada da yeni sözü diyeceğim. Diyeceğim, əkcəb eləmişəm. Həm əlimdən də peşman deyiləm. Ama çok istəyirəm ki, məhkəmə salonunda akşində otursun. Bəs Cövdət hanı? Cövdətin yenə işi çıxdı. Gec gələ. Demədi hara getdi. Soruşardın da. Nəsə olub Teymur əmi?